Fevralın 20-sində 14:20-radələrində Aksdafa rayonu Heydər Əliyev prospekti Səməd Vurğun parkına 2014-cü il təvəllüdlü az yaşlı ilə bağlı çağırış daxil olub. Bu barədə təbibdə məlumat verilib. Bildirilib ki, az yaşlı saat 14:40-radələrində başın təpə nahiyəsinin çapılmış yaraları diaqnozu ilə Aksdafa rayon mərkəzi xəstəxanasının təcili tibbi yardım şöbəsinə ambulansla gətirilib. Ona zəruri tibbi xidmətlər göstərilib. Tetanos əleyhinə zər da vurulub. Hazırda xəstəxanada olan az yaşlı həkim nəzarətindədir deyə məlumatda qeyd edilib. Xatırladaq ki, sosial şəbəkə platformalarında az yaşlı oğlan uşağının anası tərəfindən daşla xəsarət yetirilməsinə dair məlumat yayılıb.